Şimal bölgəsində seçkiyə hazırlıq işləri yekunlaşmaq üzrədir. Qırmızı qəsəbədə 2 seçki məntəqəsi yaradılıb. Seçicilər ilk dəfə ərazi bütövlüyü tam təmin edilən ölkənin vətəndaşı kimi səs verəcəkləri ilə bağlı təəssüratlarını əməkdaşımızla bölüşüblər. Dağ yahudilərinin yaşadığı qırmızı qəsəbə Qubanın böyük yaşayış məntəqələrindən biridir. Fevralın 7-sində keçiriləcək prezident seçkilərinə qəsəbə sakinləri də həvəslə hazırlaşırlar. Onlardan 13 nəfəri bu il ilk dəfə səs vermədə iştirak edəcək. Qırmızı qəsəbədə 59 saylı dairə seçki komissiyası üzrə 2 seçki məntəqəsi yaradılıb. Məntəqə üzvləri maarifləndirici treninglərə cəlb olunub, məntəqələr də lazımə vadanlıqlarla təchiz edilib. Yaşlı seçki məntəqələrinə getməkdə çətinlik çəkən seçicilər üçün isə məntəqəyə daşınan qutular gətirilib. 390 nəfər olan seçicimizin evlərinə bildirişlər göndərilib. Artıq bugünə qədər hamısı bildirişlər paylanıb. 410 nəfər seçicimiz var. 18 yaşı tamam olan 6-7 seçicimiz var. Yaşlı seçicilərimiz var. Biz onlarla təbliğat aparırıq. Bugün qürurluyuq ki, bəli, azad bir ölkədə tam ərazi bütövlüyü təmin edilmiş bir dövlətdə bugün seçkiyə gedirik. Qeyd edək ki, qırmızı qəsəbədə 800 seçici qeydə alınıb. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Quba.